Cənub zonasının ən gözəl kəndlərindən biri də Lerik rayonunun Dəstər kəndidir. Kənd Ləmər çayının sahilində, Peştəsər silsiləsinin yamacında yerləşir. Kənddə 46 ev var, 362 nəfər yaşayır. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Yerli əhali dislər kimi tələffüz edir. Kəndin ilk sakinləri Cənubi Azərbaycandan gəlmiş talışlar olub. Tədqiqatçıların məlumatına görə, kəndin əhalisi oturaq həyat keçdikdən sonra maldarlıq məhsullarını taxıla dəyişir, taxılı əl dəyirmanında üyüdürdülər. Hər ailədə əl dəyirmanı olduğundan onların məskunlaşdığı ərazi də Dastar adlanıb. İkinci Dünya müharibəsində faşizmə qarşı vuruşan Əli Hüseynov da bu kənddəndir. Əli Hüseynov Böyük Vətən müharibəsində 3 şöhrət ordeni alan 27 Azərbaycanlıdan biridir. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.